قل الله أعبد مخلصا له ديني. Onsuz bu mənasının axırı yoxdur. Onun tətbiqatı yoxdur hətta. Ola bilsən o fikirdəsən. Həm sual da verin, cavabı da verin. Demək təşəm verin. Şeyx Alban rəhməhullah deyir ki, zamanımızın təkfirçiləri xavaricilərin quyruqlarıdır. Yəni, Peyğəmbər səhəmindən az sonraki meydana gəlmişdə xavaricilər, hətta cücərdləri vardı. Onların quyruqlarıdır. Yəni, o, deyirsən, bu günlərin bunların, o vaxtdan bu tərəfə o problem davam edir və heç vaxt düzəlmir və düzəlməyəcəkdir. Heç rafizlik, məsələn, problem var, düzəlməyir, soflik var, düzəlməyir, bu da düzəlməyəcəkdir. Yalnız Allah rəhm elədiyi bəndələrdən başqa. Allah kimə rəhm edərsə, yəni o tövbəliyə haqqa qayıdar. Amma yoxsa bu bidət, ümumiyyətlə, alimlər bidət mövzusuna deyirlər ki, istər təkfir olsun, istər qeyrisi, bidətçiyə tövbə yoxdur. Yəni, bidətçi tövbəyə müvəffəq ola bilmir. Allah subhanahu müvəffəq eləmir. Yəni, günahlardan tövbə etmək daha asandır. Amma bidətdən yox. Çünki o etdiyini haqq görür. Elə bilir ki, dinləndir. Hətta görürsən, kimsə gəlib, məsələn, ətrafının başına dolanır və etdiyini haqq görür. Və sən ona dəvətlə başlayan sənə hətta ya istehza edir və yaxud da sənə inkar edir və yaxud da ən azından qəlbində sənə buğz edir, nifrət edir və sənin dediyi qəbul etmək istəmək, etməyəcək bir özündə qalxan yaradır ki, sənə sözün gəlib ona dəyib yerə düşəsidir. Hamısı da Allah subhanahu Quranda buyurur ki, kardılar, kördülər, qəlbləri möhürlənib. Bu da açıq aydın qəlbin möhürlənməkdir. Allah subhanahu izin vermədi, işte mümkün deyil. Rəbbimizə rəhm edən başqası heç kəsə müəssər olur. Adətən kimsə özü axtarırsa, araşdırırsa, hətta mənim bir səhv yola düşsə belə araşdırma davam etsə Allah onu müvəffəq edir adətən. Amma kim ki o misal verir, öz ayrağını turş deməz. İki ədəb ki, yox, mənim məzhəbim, mənim yolum, mənim təriqətim və yaxud da mənim cəmatım filan kəsin sözü müvəffəq olmur adətən. Yəni, əslində, alimənin sözü ki, bidətçiyə tövbə yoxdur demək deyir ki, tövbə qəbul olmur, yox. Tövbə isə, tövbə həmişə məqbuldur iki vaxtdan başqa. Sadəcə müvəffəq ola bilmirlər. İnsanın yoluna azmasının ən böyük səbəbi qəlb xəstəlikləridir. Qəlbində olan qüsurlardır. İstər niyyətində olan problem olsun, yəni niyyəti Allah üçün ixlaslı olmasın və yaxud da bu ən əzəmətlisi təbii ki, qəlb xəstəlikləri, ən əzəmətlisi niyyətli olan xəstəliklər və digər problemlər. Özündən razılıq, təkəbbürlük və s. hansı bu tipli qəlb xəstəliklər, ümumiyyətlə qəlbdə olan hansı xəstəliklər insanın azmağı ilə, yəni haqq üzərində sabit qalmamağı ilə təcəllidir bir müddət sonra, mütləq. Mümkün deyil ki, qəlbi xəst, salamat, yəni xəstə insan olsun, sabit qalsın və yaxud da qəlbi salamat azsın. Hətta qəlbi salamat insan azarsa, Rəbbimiz onu öz rəhməti ilə haqqı yönəldir. Yəni, Rəbbim Allah təala olan ixlası ilə və haqqdan yapışmaq niyyəti ilə Allah təala onu haqqa yönəldir. Hətta görəsən ki, böyük alimlərdən Allah subhanahu onları müvəffəq edib ömürlərin sonunda tövbə eləmək. Məsələn, Əbu'l-Həsən Əşəri rəhməhullah ölümündən bir neçə il öncə tövbə elədi, hətta öz əleyhinə kitablar yazdı. Hərçənd ki, bu günəm Əşəri əqidəsi doludur hər yer. Öz əleyhinə kitablar yazdı. Həmçinin, məsələn, məşhur alimlərdən İmam Harameyn ləqəbin məşhur olan Cüveyni rəhməhullah kəlam əhlindən olub. Ömrün sonlarına yaxın tövbə elədi. Və məşhur alimlərdən çoxdur, yəni. Allah təala onu müvəffəq edir. Adətən. Amma ikinci də səbəb ola bilir düşdüyü mühit. Yəni insanın ətrafında olanlarınla dolayı ondan başqa heç nəyi görmədiyindən, onlar başqa heç nəyi bilmədiyindən haqqa çata bilmir. Bu halda da inşallah insan üzrlü olur. Yəni bu halda insan, necə ki, bir çox böyük alimlərimizdən də buna misal var və adətə həyatda çoxdur o misalı. İnsan yaşadığı, doğulduğu yerdə, yəni niyyəti Allah üçün olur, haqqdan yapışmaq istəyir, sadəcə ətrafında insanların olmamağından dolayı, haqqı bilənlərin olmamağından dolayı müvəffəq ola bilmir. Deyir ki, İbn Həcər, İbn Nəvvə, Rəhmətullah.
Həmçinin sıravi də çox misal çəkmək olar ki buna. Yəni, düşdükləri mühitdən kənara çıxa bilmədiklərinə görə, imkanları çatmaqlarına görə hansısa haqdan cahil qalırlar. Hansısa məsələdən insan cahil qalır. Allah alim. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم